Salam dəyərli izləyicilərim. Sizi binədən salamlayıram. Bugün sizə binədə özünə tikilmiş iki sot torpağın içində yerləşən evin də qupçası, torpağın da qupçası olan bu iki mərtəbəli gözəl evi sizə təqdim edirəm. Əziz izləyicilərim, ev haradan tikilibsə, keyfiyyətli materiallardan tikib, da buradan belə indi pul yoxdur. Nə olsun ki, həyat belədir. Yəni kim öz ürəyinə, zövqünə uyğun isə tikə bilər. Bir də əzizlərim, ev neçə idi tikilib, yaşayış evdir, aboylar yoxdur. Bu da yaxşıdır ki, mən həmişə sevirəm ki, elə bir ev belə olsun ki, hərə öz pərdəsinin, pakrıvanlı rəngində ürəyi istəyən aboyu seçsin. Əzizlərim, evimizin qiyməti 135 min manatdır, sənəddə 138 kvadrat metrdir. İpoteka yolu ilə mümkündür. Bu da bizim mətbəximiz. İndi də gedən əzizlərim, evimizin ikinci mərtəbəsi ilə tanış olağın. Burada sanuzel. Əzizlərim, onu da qeyd edim ki, evdən heç nə götürülmür, ev əşya ilə verilir. Elektronik avadanlığı da götürülmür. Yəni, bütün evlərdə elektronik avadanlığı götürülür, amma burada heç nə götürmür. Çünki özünün şəhərdə evi var. Ona qədər ki, mən bunları hara yığacam. Bax, bu hissəsi də görürsünüz, mansart hissəsi də bölünmüyüb. Kim neçə dənə otaq istəyir, bunu bölə bilər. Sənəti paket qupça. Evin də torpağında qupçası var. İpoteka yolu ilə mümkündür.